Böyük Britaniyanın Silahlı Qüvvlər Naziri James Hebb, Rusiyanın yüksək rütbəli komandirlərindən biri General Roman Gavrilovun həbs olunduğunu bildirib. Statinfo xəbər verir ki, Z Telegraph qəzetində yer alan xəbərə görə, həyati əhəmiyyətli kəsb edən hərbi məlumatların sızması və yanacaq israfına görə həbs edildiyi qeyd edilən General Roman Gavrilov əvvəllər prezidenti qorumaq üçün füsuda komandiri vəzifəsində çalışıb. Statinfo Səid isə oğlu